Zəriyyət surəsi 55-ci ayədə buyurur ki: "Vədəkkir fə innə zikra tənfəul müminin." Ki xatırlat. Çünki xatırlatmaq, həqiqətən xatırlatmaq möminə fayda verir. Həqiqətən bu xatırlatma olur, bir neçə dəfə olur, amma yenə də həqiqətən insan üçün, insan nəfsi üçün bu xatırlatmaya ehtiyac var. Deməli, Allah Teala'nın bizə verdiyi ən gözəl, ən böyük nimətlərdən, belə desək, verdiyi hədiyələrdən biri də istiğfardır. Allah ki, istiğfar elə bir nimətdir ki, Allah Teala bu nimətdən istifadə edənə həm dünya və həm də ahirət səadətini vəd vermişdir. İstiğfar nədir? İstiğfar, əstəğfirullah və həmçinin də əstəğfirullah və ətubu iləyh sözü. Həqiqətən çox böyük bir kəlmədir. Deməli, dünyada ikən olan faydası, istiğfarın dünyada ikən olan faydası, deməli, Allah-u Teala Nuh Aleyhisselamın qissəsini zikr etdiyi zaman belə buyurur, necə ki, Quranda keçir Nuh surəsində وَقُلْتُ اسْتَغْفِرُوا رَبَّكُمْ اِنَّهُ كَانَ غَفَّارًا. Mən onlara dedim ki, Allahdan bağışlanma diləyin, həqiqətən o çox bağışlayandır. يُرْسِلِ السَّمَاءَ عَلَيْكُمْ مِدْرَارًا. O sizin üçün göydən bol bol yağış indirir. وَيُمْدِدُكُمْ بِأَمْوَالٍ وَبَن۪ينَ. Və sizə çoxlu mal verər və həmçinin sizə evlad nəsib edər. وَيَجْعَلْ لَكُمْ جَنَّاتٍ وَيَجْعَلْ لَكُمْ أَنْهَارًا. Sizin üçün yeryüzündə cənnətlər yaratar və həmçinin sizin üçün çaylar axıdır. İmanı var. Görürsəz, ayənin başına qayıtsaq, deməli, Nuh Aleyhisselam öz qövmə deyir ki, Allahdan bağışlanma deyir. Əgər belə etsəniz, Allah-u Teala sizi bağışlayar. Bu bir. Ondan sonra sizin günahlarınızı əhv edər, sizi bağışlayar. İkincisi, sizin malınıza bərəkət verir. Sizin üçün göydən bol-bol yağış indirər. Və həmçinin sizə evladlar verər. Və həmçinin yeryüzündə sizin üçün bağlar yaratır. Deməli, hamısı hara qayıtdı? Hamısı insanın istiğfar etməsinə qayıtdı. Yəni, əgər kiminsə bir sıxıntısı varsa, demək, onun üzərinə düşən çoxlu istiğfar eləməkdir. Allah kimin evladı yoxdursa, istiğfara sarılsın. Kimin borcu varsa, istiğfara sarılsın. Kimin xəstəsi varsa, istiğfara sarılsın. Və kim kasıbçılıqdan əziyyət çəkirsə, istiğfara sarılsın. Allah ki, bu istiğfar, Allahın bizə verdiyi həm rahat, dilə rahat və həmçində faydası böyük olan bir dənə hədiyyədir. Allahın bizə verdiyi bir hədiyyədir. Deməli, bir qadın söhbət edir, deyir ki, mən ömrümün yarısını, yəni evləndikdən sonra bir yarım milyon pul xərcləmişdim və dünyanın da yarısını gəzmişdim. Ancaq bir evladım olmadı. Və artıq deyir, bu müalicəni və gəzintiləri tərk etdim və bir gün dərsdə olduğum zaman Şeyxin, yəni tələbələrə, dəstə olan insanlara olan nəsihətini eşitdim. Kim Allahdan çoxlu bağışlanma diləyərsə, kim çoxlu istiğfar edərsə, Allah-u Teala onun bütün ehtiyaclarını ödəyər. Ondan sonra deyir, mən istiğfara başladım. Hal-hazırda deyir, mənim 6 yaşındakı evladım. Subhanallah, gör, heç bir müalicəsiz, heç bir həkimin yanına getmədən. Yəni, sadəcə insanın istiğfar etməsi, İnsanın evlada səbəb olmasına səbəb olur. Evlada nail olmasına səbəb olur. Və həmçinin bu dünyadakı faydasıdır. Və həmçinin də istiğfarın ahirət faydası var. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Tubə limən vəcədə fi səhifətihi istiğfaran kəthira. Yəni, Tubə, Şeyh Abdurrazaq Xudullah buyurur ki, Tubə deyildiyi zaman cənnət nəzərətdir. Və Tubə deyildiyi zaman şəcərətun fil cənnə. Cənnətdə olan bir ağac nəzərdir. Hansı ki, onun məsafəsini minikli bir insan bir ay gedəcək məsafədə qədər, o qədər böyükdür. Və həmçinin bu bədildiyi zaman, yəni əzəmətli, böyük bir savab nəzərdir. Yəni bu hədisin tərcüməsinə baxsaq, mənacə tərcüməsi, kim çoxlu istiğfar edərsə, onun üçün cənnət vardır. Və yaxud kim çoxlu istiğfar edərsə, onun üçün cənnətdə bir ağac vardır. Və
yaxud onun üçün axirətdə böyük bir savab var. Yəni bu axirətlikdir. Və həmçində başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim qiyamət günü öz əməl dəftərinə baxaraq sevinənlərdən olmaq istəyirsə, o istiğfarı çoxalsın. Kim qiyamət günü öz dəftərinə baxaraq sevinənlərdən olmaq istəyirsə, onda o istiğfarı çoxalsın. Deməli, bu həmçinin istiğfarın axirətdə olan faydasıdır. Fikir və insan istiğfar elədikcə, dilini istiğfarla islah etdikcə, həm dünya həyatı, həm dünyahı islah olur və həmçinin qəlb rahatlığı əldə edir. Qəlb rahatlığı ilə birlikdə dünyada yaşadığı zaman dünya çətinliklərinin aradan qalxması üçün bir səbəb olur və həmçinin də insanın axirətdə xoşbəxtliyə, səadətə çatmasına səbəb olur. Deməli, çox yüngül bir kəlmə, əstəğfirullah və yaxud da ki, əstəğfirullah və ətubu iri. Əstəğfirullah sözü Peyğəmbər s.ə.v-in hədislərində gəldiyi kimi, bəzi hədislərdə Peyğəmbər s.ə.v gündə 100 dəfə və bəzi hədislərdə də Peyğəmbər s.ə.v 70 dəfə Allahdan istiğfar etdiyi gəlib çatmışdır. Ona görə insan nə qədər ki sağdır, nə qədər ki dili hərəkət edir, gərək istiğfarı çoxalsın. Peyğəmbər s.ə.v həyatına baxsaq, Peyğəmbər s.ə.v həyatını istiğfarla tamamlamışdır. Ayşə rədiyəllahu anhadan rivayət olunur, deyir ki, Peyğəmbər s.ə.v dizlərim ilə iki çiynim arasında dünyasını dəyişdi. Və sinəsi öz belini sinəmə